Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Hazırda həbsdə olan Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti rəisinin sabiq köməkçisi Zaur Mirzəyevin nazirlikdəki iş otağında intim münasibətdə olduğunu əks etdirən videoların yayılmasının səbəbləri üzə çıxıb. Günün Səsi İnfonun məlumatına görə bu Zaur Mirzəyevin həbsindən sonra aparılan araşdırmada üzə çıxıb. Belə ki, Zaur Mirzəyev bir neçə ay əvvəl iş otağındakı kompüteri paytaxtdakı təmir məntəqələrindən birinə verib. Kompüteri yenidən proqramlaşdıran usta orada həmin görüntülərlə rastlaşıb. Zaur Mirzəyevin intim videolarını köçürən kompüter ustası sonradan onu şantaj edib. Məlumata görə bu videoların gələcəkdə yayılmaması üçün Zaur Mirzəyevdən 100 min manat tələb edib. O, bu vəsaiti vermədikdən sonra həmin görüntülər yayılmağa başlayıb. Məlumatda həmin şəxsin də həbs edildiyi deyilir. Zaur Mirzəyevin özü və vəkili ona qarşı Cinayət Məcəlləsinin 242-ci maddəsi ilə irəli sürülən ittihamı qəbul etməyib.